Salam əziz abituriyentlər. Bugün çoxəddin vurğulara ayrılması bölməsindən belə bir sualımız var. Bunun izahına baxacağıq. 51-in kubu üstəgəl 39-un kubu bölünsün 90 çıx 51 vur 39 ifadəsinin bizdən cavabını soruşur. Deməli, surətə baxanda biz burada kublar cəmi görürük. Əvvəlcə nə edirik? Kublar cəmini açırıq. Bizim müxtəsər vurma düsturumuza əsasən bu cəmi açsaq, 51-in üstünə 39-u gəlib, mötərizəmizi bağlayırıq. Digər tərəfdə 51-in kvadratı çıxılsın 51 vur 39, üstəgəl 39-un kvadratı bölünsün 90, çıx 51 vur 39 qalır. Aha. Deməli, bu mötərizəyə fikir versək, bu mötərizənin cavabı 90 verir bizə. 51 üstəgəl 39 bizə 90 verir. Buradan yazıram 90 vurulsun 51-in kvadratı çıx 51 vur 39 üstəgəl 39-un kvadratı bölünsün 90. Çıxılsın 51 vur 39. Təbii bir şəkildə buradan 90'lar ixtisar gedir. Surətimizdə sadəcə bu ifadə qalır. 51'in kvadratı çıx 51 vur 39 üstəgəl 39'un kvadratı çıx 51 vur 39. 51 vur 39'ları bir tərəfə gətirək. 51'in kvadratı üstəgəl 39'un kvadratını gətirirəm bura. Çıxılsın 1, 2. 2 vurulsun 51 vur 39. Bizim müxtəsər vurma düsturlarında əlavə bir düsturumuz var idi kvadratlar cəmi üçün. Ondan istifadə edəcəyik. Necə idi? 51 çıxılsın 39 kvadratı üstünə gəl 2 51 vur 39. Burada nəyimiz var idi? Çıx 2 51 vur 39. 39. Aha. 2 51 vur 39, 2 51 vur 39. Bunlar islah olur buradan. İfadəmiz qalır 51 çıx 39'un mötərizə kvadratı. 51'dən 39'u çıxanda cavab 12 verir. 12'nin də kvadratı 144.